da keçirildən beynəlxalq konfransda 160-dan çox diplomat və hərbi ataşenin iştirak etməsi Qarabağ Azərbaycandır sözünün beynəlxalq miqyasda növbəti təsdiqi postmuharibə reallığının növbəti uğurudur. Diqqətli tamaşaçı yəqin ki, konfransda iştirak edən səfirlərin, diplomat və hərbi ataşələrin hansı ölkələri təmsil etdiyinin fərqinə vardı. Siyahıda dünyanın faktiki bütün ölkələrindən nümayəndələr yarılır. Yalnız iki ölkədən başqa Amerika Birləşmiş Ştatları və Fransa. Nə? Nə baş verir, hörmətli həmsədr ölkələr? Dünyada demokratiya, insan hüquqları və azadlıqları və ya uxta terrorun, işğalın əleyhinə bəyanatlar verməyə çalışan, obyektiv rəy yaratmağa cəhd göstərən ölkələr. Onsuz da yaratdığınız həmsədrlik institutu 30 il ərzində heç nəyə yaramadı və ölü candan başqa bir şey deyil. Onsuz da nə ərazilərin işğaldan azad olunması, nə ərazilərin minalardan təmizlənməsi, nə keçmiş qaçqın və məcburi köçkünlərin geri qayıdışı, nə də işğaldan azad olunmuş ərazilərdə infrastrukturun yaradılmasında bir əməyiniz, bir köməyiniz yoxdur. Heç olmasa azad olunmuş ərazilərdə görülən işləri öz gözlərinizlə görməkdə bir marağınız olsun axı ədalət də, obyektivlik də məhz budur. Öncə gör, daha sonra danış. Görməyib danışanın nəticəsi isə elə minsqrupun nəmsədirləri kimi olur. Öncə nüfuzunu itirir, daha sonra isə gülüş hədəfinə çevrilir. İndi də siz Azərbaycan adlı dövlətin və xalqın gözündə azıcık da olsa nüfuz sahibi olmaq və gülüş obyektinə çevrilməmək üçün öz gözünüzü açın. Ağrı qaradan, pis yaxşidan ayırın. Yoxsa səfərdən imtina etməklə onsuz da məlum imicinizi bir qədər də alçaltmayın. Ədaləti sözdə yox, əməldə sübut edin. İnsan hüquq və azadlıqları, terrorizmə, qəsbkarlığa yox ideologiyasını əməldə ortaya qoyun. Əks halda sizin Ermənistanla nə fərqiniz oldu?